Prezident İlham Əliyev sosial müavinətlərin məbləğinin artırılması haqqında 29 avqust 2013-cü il tarixli fərmanında dəyişiklik edib. Qaynar TV xəbər verir ki, dövlət başçısının bununla bağlı imzaladığı yeni fərmana əsasən, gələn ildən Azərbaycanda yaşa görə müavinət 130 manatdan 180 manata, birinci dərəcə əlilliyə görə müavinət 150 manatdan 220 manata, ikinci dərəcə əlilliyə görə müavinət 130 manatdan 180 manata, üçüncü dərəcə əlilliyə görə müavinət 110 manatdan 120 manata, sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlara müavinət 150 manatdan 200 manata, ailə başçısını itirməyə görə müavinət 80 manatdan 100 manata, müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının uşaqlarına müavinət 100 manatdan 120 manata, valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların qəyyumlarına müavinət 100 manatdan 120 manata, 1 yaşına dək uşağı olan az təminatlı ailələrə müavinət 55 manatdan 70 manata, övladlığa götürülən uşaqlara görə müavinət 160 manatdan 200 manata, övladlığa götürülən sağlamlıq imkanları məhdud 18 yaşına dək uşağa görə müavinət 480 manatdan 600 manata, uşağın anadan olmasına görə müavinət 200 manatdan 300 manata, dəfin üçün müavinət isə 300 manatdan 350 manata qaldırılıb. Nazirlər Kabineti bu fərmandan irəli gələn məsələləri həll etməlidir.